Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim, sizi salamlayıram. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində Qoşqar Servizin yaxınlığında 2 sot torpaq sahəsində yerləşən 3 otaqlı 1 mərtəbəli həyət evini sizi təqdim edirəm. 3 otaqdan ibarətdir, 100 kvadrat metrdir tikili sahəsi, qiymət 60 mindir, sənəd torpağın kupşasıdır. Mərkəzi kanalizasiya sistemi var. Kürsülüdür, dairəvi qoşadaşla tikilir, təcili satılır, koridor, solda evin mətbəxidir bu cür, dairəvi qoşadaşla tikilir, islik sistemi kombidir, başda solda bir yataq otağıdır və evin ikinci belə yataq otağıdır, evin zarıdır bu cür, gördüyünüz kimi, sanitar qoşağı evin içərisində yerləşir. Təcili satılır, qiyməti 60 min. Yağcımı indirim olunacaq. Sənəd torpağın kupçasıdır. Yola da yaxındır. 3 evi satılıb, 2-si biri qalır. Məhdud saydadır. Təcili satılır.